cəmiyyətin istəyi qadının gözəl olmağıdır və qadın bu cəmiyyətdə gözəl olmaq borcundadır. Qadının gözəl olmağı üçün qadın həm daxilən gözəl olmalıdır, ruhən gözəl olmalıdır, zahirən gözəl olmalıdır. Amma qadının zahiri gözəlliyini qorumaq üçün birinci növbədə qadın sağlam olmalıdır. Bizim klinika namalı birinci qadının həm zahiri, həm daxili gözəlliyini qorumaqdır. Bunun üçün daxili gözəlliyini qadının təmin etmək üçün birinci əsas mənə elə gəlir ki, xanımın ginekoloqa vaxtı-vaxtında müraciəti məsləhətdir. Qadınlar çox zaman düşünür ki, ginekoloqa məhz reproduktiv dövr zamanı getmək lazımdır. Yalnız bu yanlış fikirdir. Qadın reproduktiv dövrdə ginekoloqa və mama ginekoloqa mütləq müraciət edir. Lakin klimakterik dövrdə ginekoloqu unudur. Klimakterik dövrdə isə hormonal statusun tam sönməsi zamanı müşahidə etdiyimiz patologiyalar çox vaxt qadının həyatı bahasına olan patologiyalardır. Bizim xəstəxananın əsas amalı, qeyd etdiyim kimi, xanımın sağlamlığını qorumaqdır. Xanımın sağlamlığını qorumaq üçün bizdə kosmetoloqlar, dietoloqlar, endokrinoloqlar, psixoloqlar fəaliyyət göstərir. Qeyd eləmək lazımdır ki, birinci düşünürlər ki, dietoloqun və ginekoloqun bir yerdə çalışmağı nəyə görədir və bunların bir-birinə əlaqəsi varmı? Var. Qadının artıq piylənməsində, bildiyimiz kimi, hormonal statusun dəyişikliyi olur və bu hormonal statusun dəyişikliyi zamanı birinci özünü ginekoloji problemlər biruzə verməyə başlayır. Yəni, piylənmədə, artıq aşırı abdominal piylənmədə, yəni qarın nahiyəsi olan piylənmədə, yəni kişi tipli piylənmədə, qadınlarda qeyd edilən piylənmədə, xəstədə şəkərli diabet, xəstədə hipertoniya xəstəliyi kimi xəstəliklərlə yanaşı uşaqlıq cismi patologiyaları və ən pis variantda endometriyanın, yəni uşaqlığın xərçəngi qeyd edilə bilir. Bu nöqtəyə nəzərdən bizim bir yerdə çalışmamız, yəni dietoloqun, psixoloqun, ginekoloqun çalışması bir yerdə bu vəhdət qadının sağlamlığına gətirir. Unutmayaq ki, sağlam qadın sağlam ailədir, sağlam övladdır. Sağlam övlad bugün sağlam bir cəmiyyətdir. Sağlam cəmiyyət bizim vətənimizin sağlamlığını təmin edir. Çalışaq xanımlarımız vaxtında həkimə müraciət edək, çalışaq gözəl olaq, sağlam olaq və bugünkü gündə unutmayaq ki, ginekoloqa hər bir qadın ildə bir dəfə və lap gözəl olar ildə iki dəfə ginekoloqa müraciət etməlidir. Hansısa xəstəliyi öncədən müayinə etmək və öncədən qarşısını almaq daha gözəl olar. Nəinki biz xəstəliyi tam uzağa getmiş mərhələlərdə müalicə etməyinə başlayırıq. Sizə sağlamlıq, sizə gözəllik arzu edirəm.